Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala eşrefil enbiya'i vel mursalin nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve men tebiyahum bi ihsanin ila yevmiddin emma ba'd. Deməli qardaşlar, Uca Allah'ın müvəffəqiyyəti ilə təfsir dərslərimizə qaldığımız yerdən davam edirik. Bugün inşallah Qariyə surəsinin təfsirini oxuyacağıq Allah'ın izniyle. Qariyə surəsində Uca Allah buyurur ki, Əuzu billahi mineşşeytanirracim, bismillahirrahmanirrahim. El-Qariyə, qəlbləri qorxuya salan Qariyə. Məl-Qariyə, nədir Qariyə? Və mə ədrakə məl-Qariyə, sən nə bilirsən ki, nədir Qariyə? Yəvmə yəkunun nəsu kəl-fəraşil məbthuz. O gün insanlar ətrafa səpələnmiş pərvanələr tək olacaqlar. Və təkunul cibəlu kəl-ihnil mənfuş. Dağlar isə didilmiş yun görkəmi alacaq. Fə əmmə mən səkulət məvazinuh, o gün kimin tərəzləri ağır gələrsə, fə huvə fi işətir radiyə, xoşbəxt güzaran sürəcək. Və əmmə mən xaffət məvazinuh, kimin tərəzləri yüngül gələrsə, fə ummuhu həviyə, məskəni haviyə olacaq. Və mə ədrakə məhiyə, sən nə bilirsən ki, o haviyə nədir? Nərun həmiyə. O, çox qızmar bir oddur. Deyir ki, Əl-Qariyə min əsmə-i yəvmil qiyamə. Qiyamət gününün adlarındandır Qariyə. Bu, ona görə bu adlandırılıb ki, o deyir, insanları qorxuya salır. İnsanları narahat edir həmən o gün. Onun məsələsini əzəmətləşdirmək üçün Allah Azza ve Celle deyir ki, Əl-Qariyə. Məl-Qariyə, və mə ədrakə məl-Qariyə. Əl-Qariyə, nədir Qariyə? Sən nə biləsən ki, Qariyə nədir? Yəvmə yəkunun nəs, o gün deyir insanlar, min şiddətil fəzə vəl-hul, qorxudan və həmən günün dəhşətindən, kəl-fəraşil məbthuz, səpələnmiş pərvanələr tək olacaq. Yəni deyir, o çəritgələr olur, çəyirtgələr yayılır hər tərəfə və nəsə bir hərəkətlilik olanda dalga kimi bir-birini itəriyirlər. Sanki bir dalga deyilir. Səpələnmiş çoxlu bu sayda çəyirtgələr təsəvvür eləyin. Bir hərəkət gələndə hansısa tərəfdən onlara bir toxunanda və s. dalga şəkilində bir-birini itəliyərək nə edirlər? Dalga şəkilində belə gedirlər. Vəl-fəraş dedir nədir? Pərvanələr. Gecələr olur. Və onlar da bir-birini o dalga bir şəkilində neynirlər, hərəkət elətdirirlər. Və hətta o pərvanələr deyir, elə bir halda olur ki, hara gedəcəyini bilmir. Və deyir, bir od qalasan, onlar idraklarının zəifliyindən, nə edəcəyini bilməməkdən, yəni o odun içərisində özlərini salırlar. Özlərini neynirlər, o oda salırlar. Və insanların halı, bax, o cür olacaq qiyamət günü. Nə edəcəklərini, nə hərəkət etdiklərini bilməyəcəklər. Hansı ki, bunlar ağıl sahibi insanlar olacaq. Ağıl sahibi insanlar həmən o nə etdiyini bilməyən, hara getdiyini, hara getməli olduğunu bilməyən o pərvanələr tək olacaqlar. Və dağlara gəldikdə isə deyir, sərt, dözümlü, o möhkəm, əsası olan o dağlar didilmiş yun kimi olacaq. Didilmiş yuna dönəcək. O qədər zəifləyəcək ki, hətta ən yüngül bir külək onu uçurdacaq. Yüngül, didilmiş, zəiflədi. Bir var, bir, hətta yunun özü belə bir topa bir şəkildə olsa, müəyyən bir çəkisi var, müəyyən bir ağırlığı var, onu hər külək tərpətməz. Bir də var ki, yunu o qədər didəsən ki, o qədər onu bir-birindən aralayasan ki, artıq ən yüngül bir külək belə onu eləyir, hərəkətə keçirir. Bax, dağlar o halda olacaqlar, zəifliyindən. Necə ki, Allah Azza və Cəllə bu haqda buyurur ki, وَتَرَ الْجِبَالَ تَحْسَبُهَا جَامِدَتًا وَهِيَ تَمُرُّ مَرَّ السَّحَابِ Sən deyir, dağlara baxıb, onları hərəkətsiz durmuş güman edərsən. Halbuki onlar bulut keçdiyi kimi keçib gedərlər. Nəml surəsi 88-ci ayə. Bax, bəzi alimlər deyir ki, həmən bu hadisə
dağların o bulut kimi keçib getməsi məhz qiyamət günü olacaq. Qiyamət günü o dağlar yəni didilmiş yun kimi olacaq və buludlar kimi havada hərəkət edəcəklər. Buludlar kimi keçib gedəcəklər. Hətta havaya sorulmuş həbə əmmənthura. Havaya sorulmuş toz dənəcikləri kimi olacaqlar. Təsəvvür elə. Bir var sərt qayalı dağlar, bir də var artıq toza çevrilmiş toz dənəcikləri. Sovrulub, səpələnir. Külək onu istədiyi tərəfə nə eləyir? Uçurdur. Və hətta belə ki, yoxa çıxacaq. Toza dönəcək, havaya səpələnmiş toz dənəciklərinə və hətta elə bir hala gələcək ki, heç nə görməyəcəksən. Dağlardan heç bir əsər alamat qalmayacaq. Didilmiş yuna dönəcək, toza, səpələnmiş toza dönəcək və yox olacaq. Və o zaman deyir, həmən o zaman bax, mizan qurulacaq ki, insanlar iki yerə ayrılsın. Mizan qurulacaq ki, insanlar iki yerə ayrılsın, xoşbəxtlər və bədbəxtlər. Xoşbəxtlər və bədbəxtlər. Xoşbəxtlər kimdir? Fə əmmə mən thəqulət məvazinu, kimin ki o tərəzdə çəkiləri, yaxşı əməlləri ağır gələrsə, yəni yaxşı əməlləri, pis əməllərin ağır gələrsə, fə huvə fi işətir radiyə, fi cənnətin naim. Həmən insanlar naim cənnətlərində xoşbəxt bir həyat onları gözləyir. Onlar üçün xoşbəxt bir həyat olacaq naim cənnətlərində. Və əmmə mən xaffət məvazinuhu, amma o tərəzləri yüngül gələnlərə gəldikdə isə, yəni bu da nə deməkdir? Yəni onların həsənətləri günahlarından ağır gələ bilməyəcək. Əksinə, günahları səbablarından nə edəcək? Ağır gələcək. Və onlar üçün deyir, fə ummuhu haviyə, onun anası deyir haviyədir. Ana kəlməsini burada işlədir Allah Azza və Cəllə. Məna ilə deyənə deyir ki, onun qalacağı yer. Amma burada kəlməsini istifadə edir Allah Azza və Cəllə. Onun anası deyir haviyədir. Niyə görə deyir, burada deyir ummuhu deyir? Çünki deyir, övlad anasına necə bağlı olur? Övlad anasından necə ayrılmır? Ona mülazim olur, ona bağlı olur. Bax, insan həmən o haviyəyə, həmən o haviyədə cəhənnəmin adlarından biridir və o günahkarların qalacağı yerdir. O günahkarlar o həmən o haviyədə bir övladın anasına bağlı olduğu kimi orada bağlı qalacaqlar. Daim orada olacaqlar. Məskənləri olacaq. Oradan ayrılmayacaqlar. Necə ki, Allah Azza və Cəllə başqa ayədə buyurur ki, İnna əzəbəhə kənə qaramə. Doğrusu onun əzabı həmişəlikdir. Furqan surəsi 65-ci ayə bax. Həmişəlik, daimi. O daimi əzabdan da o kafirlər oradan ayrılmayacaqlar. Daim orada qalacaqlar. Və həmçinin deyirlər ki, bunun mənası odur ki, yəni ki, fə ummuhu havi, onun qalacağı yer haviyədir. Deyir, o oraya başı üstə atılacaq. O insan o beyni üstə, başı üstə ora atılacaq. Və mə ədrakə məhiyyə. Və sən deyir, nə bilirsən ki, o nədir? Deyir, Allah Azza və Cəllə bu cür kəlmələri ona görə işlədir ki, sən nə bilirsən ki, haviyyəni? Yəni, onun qədrini əzəmətləşdirməkdən ötürü. Yəni, o sənin təsəvvür edə bilməyəcəyin bir şeydir. Sən bilə bilməzsən. Sən nə biləsən ki, o nədir? O çox əzəmətlidir. Onun işi çox əzəmətlidir. Məsələsi, onun işi nədir? Çoxdir əzəmətlidir. Və həmən o əzəmətli məsələni izah eləyərək Allah Azza və Cəllə deyir ki, Nərun həmiyə. Sən nə biləsən ki, deyir, ona deyir. O deyir, qızmar oddur. Onun deyir, şiddətli, yəni o qızmarının, odunun, o hərarətinin şiddəti o qədər güclüdür ki, deyir, yer üzərindəki hərarətdən 70 dəfə güclüdür. 70 qat güclüdür. Yer üzərindəki ən istini təsəvvürlə, ən yüksək temperaturu, onun hərarəti deyir bundan 70 dəfə də üstündür. Allaha sığınırıq deyir ondan. Allah Azza və Cəllə bizlərin hər birimizi bu oddan, ora düşməkdən bizləri qorusun. Allah Subhanahu Taala bizləri həsənətlərimizi mizana qoyduğu zaman yaxşı əməllərimizin pis əməllərimizdən çox gəlməsini bizlərə nəsib eləsin. Allahumma amin. Və subhanəkə Allahumma bihamdik. Əşhədu ən la ilahə illə ənt. Əstəğfiruka və ətubu iləyk.